Yerkraba adı altında cəmləşən ehtiyatlı olan hərbiçilərin əksəriyyəti erməni terrorçu təşkilatlarının maliyyə dəstəyi ilə muzlu kimi xidmət keçənlərdi. Onlara rəhbərlik edən şəxs isə Azərbaycanın 30 ilə yaxın işğal altında olan ərazilərində dinc sakinlərə qarşı qırğınlar törətmiş Sasun Mikaylyandı. Ondan təlimat alan keçmiş hərbiçilərin bir qrupu Ermənistan Müdafiə Nazirliyinin 3-cü ordu korpusunun Azərbaycanla həmsərhəd ərazilərinə göndərilib. Ancaq ərazidə dislokasiya edilən 3-cü ordu korpusunun komandanlığı Yerkrabahçılar arasında yaşanan fikir ayrılığı ciddi narazlığa səbəb olub. Yerkrabahın üzvləri etiraz əlaməti olaraq Basarkəçər-Göycə-İrəvan magistral yolunu bağlayıblar. Həraziya bölgəsinin icra rəhbərliyi və polis rəisi gəlib. Etirazçılar Yerkrabahın rəhbəri Sasun Mikaylyan və Müdafiə Naziri Suren Papikyanla görüş tələb ediblər. Ermənistan mətbuatının məlumatına əsasən, keçmiş hərbiçilərlə korpus komandanlığı arasında əsas narazılıq Yerkrabahçılara ərzaq payının və siqaretin verilməməsi olub. Bu arada orduda Korrupsiya hallarında ittiham olunan generalların məhkəmələri davam edir. Barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçilən Ermənistan Müdafiə Nazirliyinin 3-cü ordu korpusunun sabiq komandiri Qriqori Xaçaturovun apellyasiya şikayəti rədd edildi. General hazırda Basarkechərdə xüsusi tipli qapalıcəza çəkmə müəssisəsində saxlanılır. O, bir sıra cinayətlərdə şübhəli bilinən sabiq müdafiə naziri Seyran Ohanyanın istintaqa verdiyi ifadədən sonra həbs olunub. Xaçaturovan vəkili isə jurnalistlərə açıqlamasında bildirib ki, sabiq mandelin həbsi ilə bağlı Avropa Məhkəməsinə müraciət ediləcək. Aydın Arazdeyənli günahbünətsadə Könül Məmmədova Az TV xəbər.